Nazirlər Kabineti yanında operativ qərargahın yaydığı yeni məlumata əsasən son sutkada Azərbaycanda koronavirus infeksiyasına 40 yoluxma faktı qeydə alınıb. 58 nəfər müalicəsini bitirdikdən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və xəstəliyi ağır keçirən bir nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən Azərbaycanda yoluxma sayı 55 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 784 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyənləşdirmək üçün 6213 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara maksimum əməl etməyə, qapalı məkanlarda maska taxmağa və ara məsafəsini qorumağa çağırır.